dostlar, hoş gördük sizi. Artıq ki nəfər qoşunma müraciət eləyib, Turan və Notl 53. Hoş gördük, qardaşlar. Danış beyinlər mikrofon söndürsünlər, bir-bir növbənin söz sizdə. Turan, birinci növbən Turan bəyə verək, buyurun. Salam axşamı xeyir Qurban bəy. Salam axşamı, çox sağ olun, təşəkkürlər. Qurban bəy, mən sizi izləyirəm 2018-ci ildən. Mən Sibirdə olurdum, yadınıza gəlir sizi ilə yazışırdıq tez-tez. Hətta bu sözə qədər dedim ki, məni ölkəmdən o vaxt necə yaşlılarımı Sibirə sürgün eləyirdilər. Bu günləri məni ölkədən Sibirə sürgün eləyirdilər. Bu söz sizin yadınızda qalar yəqin ki. Mən hətta yəni Azərbaycanda da yəni sizin hər bir verilişinizi izləyirəm. Sizə böyük hörmətim var. Sizi mən ölkədə birinci vəkil hesab edirəm. Xeyr, vəkillərimiz çoxdursa çıxsınlar, onlar da bir kəlmə bu millətin yəni qəlbindən keçənləri, içindən keçənləri desinlər də. Biz bu millətin içindən keçəni siz deyirsiniz, deyirməli. Yəni, millətin... Baxın, hamısı çıxacaq ortalığa, darqlayın. Hə, millətin bu günləri sizi kimi, yəni gözəl vəkilə, ziyalıya, göyücə, həkimə, müəllimə, nə bilim, yəni 4 sütun üzərində dayanan ölkədir də bu vəkili, ziyalısı, həkimi, müəllimi. Yəni siz onların hər birisiniz. Allah sizə uzun ömür, can sağlığı versin. Mən sizin qarşınızda şəxsən bir ağsaqqal kimi, bir böyük kimi, yəni başla əyirəm. Hətta şəhidlərimizin, qazilərimizin, yəni müharibədə iştirak edən hər bir balalarımızın qarşısında baş əyirəm. Onların, yəni bugünkü gün bizim yaşanmaq səbəbimiz, evladlarımızın gələcəyini düşünmə səbəbimiz onların hər biridir. Allah sizə uzun ömür, can sağlığı versin. Tərcədə də ədalət diləyirəm. Sizə də uzun ömür, can sağlığı diləyirəm. Amma əfsuslar olsun ki, bugünkü gün bu millətin xeyrinə ölkədə heç bir vəzifə başında əyləşən bu millətin xeyrinə heç nə düşünmür və ona baxmayaraq 125 deputatdan bir dənəsi olsun belə bu vətəndaşın yəni dəstəyinə qarşı vətəndaşın əlinin tutacaq qədər bir fikir yönəltməyib. Yəni ona görə də mən bu günləri bu millətmə yəni mehribançılıq diləyirəm, bu millətmə birlik diləyirəm, bu millətmə milli ruh diləyirəm, bu millətmə bu üzr istəyirəm, yaxşılarından uzaq olsun, qeyrətsizlərinə bir boksin hazırlamağınızı xahiş edirəm. Orada gör imkan varsa, onsuz da Amerikadan gələn, nə bilim, başqa ölkələrdən gələn dərman preparatlarımızı qarışdırırlar. O dərman preparatlarımızın içində əgər 5 preparatdan ibarət olduğunu bilərək bir preparatdan istifadə edirlər və onu zakaz edirlər, onu gətirirlər. O da bizim əleyhimizədir. Amma mən xahiş edirəm sizdən orada sussa bizə köməkli edin, bu qeyrətsizlərə bir qeyrət preparatı göndərin, düzəldin orada hazır. Sağ olun. O dərmanla olmur, o anına gəlmə, Allah buyurun. Yox, bilirsiniz, əzim, mən sizə bir söz deyim, bu millət qalıb başsız, bu millətə bir sərkərdə, bir böyük lazımdır. Bu həqiqətdir, bu həqiqətin adı da olsa üzr istəyirəm, deyəcəm, ona görə ki, bugün yaşadıqlarımızı və mən və əksəriyyət ətrafında yaşayan insanların bugün dolanışığını görürəm, vəziyyətini görürəm, ona görə də mən bunu deyirəm ki, xahiş edirəm, imkan varsa kimliyindən asılı olmayaraq, yəqin ki, biz insanlar tərəziyik də, tərəzinin arxasında biz insanlarıq. Biz insanlar bizim liderimizi, ağılımızı, düşüncəlimizi bizə, yəni evladlarımızın gələcəyinə, yaşamasına, onun mükəmməl dayanacaq, etibar etdiyimiz bir insana axtardıq. Bu millətin bu günləri axtarışdadır, bu millət bu günləri çox çətin vəziyyətdədir, bu millət liderini axtarır. Yəni biz istərdik ki, çox istərdik ki, sizi kimi gözəl bir liderimiz olsun, yəni biz olsun, yəni biz... Mən deyirəm, 2018-ci ildə sizinlə mən birlikdəyəm, yəni hər hansı halda, yəni siz lap yaxından tanışlıq versəm, bu Nik mənim öz adım deyil, amma mən Nik öz adımla desəm, adımı desəm, siz məni tanıyacaqsınız. Allah sizə can sağlığı versin, mən sevinirəm ki, sizi hər zaman izləyirəm, sizi, yəni mənim ən birinci dərəcəli həyatımda vəkilim, mənim vəkilmə ehtiyacım var. Mənim bu günləri sizə bir gözəl vəkil kimi, bir ölkənin
Elə Sərdar bəyə də mən minnətdarımı buradan istifadə edərək bildirmək istəyirəm ki, Sərdar bəy də çox sağ olsun ki, mən belə başa düşürəm ki, həqiqətən də bir ananın südünü əmmək o gözəllikdir, o bir məntiqdir, o bir mənadır, o bir necə deyirlər, insana, hər bir insana nəsib olunur. Sərdar bəydən də sizdən müğayət olun. Mən bilirəm, o sizdən böyükdir. Allah sizə can sağlığı versin. Sərdar bəy elə hər birimizin böyüyüdür. Onun hər bir çıxışında bu ölkənin sevən, bu ölkənin qayğısına qalan bir vəkilə, vəkil kimi həqiqətən də siz öndə gedirsiniz. Sizin, yəni, necə deyərlər, Allah cəmi ölənlərə rəhmət eləsin. Böyükləriniz rəhmətə gedib, aydın məsələdir. Onların hər birinin ruhu qarşısında baş əyirəm ki, sizi kimi evladlar yetişdirib, sizi bu bəşərə, bu millətə nəsib eləyib. Siz bu millətin hətta bir xilasçılarısınız. Estağfurullah, mən belə eləyəyik, Turan bədə. Biz xilasçılara ehtiyacımız var. Ətrafınızdakı insanlar seçkən münasibətindən danışın ki, nə hiss edirsiniz? Cəmiyyətimiz 1 sentyabrda lazım gəlsə, fəal müqavimətə hazırdır yoxsa yox? Mən bir söz deyim, Durban bəy, mən oxumamışam, amma mənə dəfələrlə polis rəisləri deyib ki, sən haranı qutarmışsan, hətta natamam orta məktəbi qutardığıma görə mən bir dəfə demişəm ki, filan orta məktəbi qutarmışam, təkrar o sual mənə gələndə demişəm, natamam orta məktəbi, o natamam orta məktəbi deyəndə o rəis, həqiqətən də o rəis, o polis rəisi şoka düşüb, dəfələrlə olub bu. Yəni, demək istəyirəm ki, mən oxumamışam, artıq vaxtı döyüləm, sadəcə olaraq mən öz bu millətimin çəkdiyi əzablardan, əziyyətlərdən danışmağa hər zaman hazıram. Ona görə ki, mən millətimi sevən, millətimə dəyər verən, millətimə hörmət edən, yəni millətimin mən orada yüksəyin, əksiyin, düşüncəsin, düşüncəlisin hesablamadan onların hər birinə eyni yəni rəqəmlə qiymət verən bir insanam. Yəni mən bu ölkənin bir vətəndaşı olaraq mən bu günləri, yəni bu gəncliyə də birinci dərəcəli biraz üzr istəyirəm, özümüzdə də, bu gənclərimizdə də yəni, təqsir var və ya böyüklərimizin bəzisində də, indi mən şamil eləmirəm çoxuna, amma dinləyənlər varsa, Allah bu böyüklərimizin canını sağ eləsin ki, onlar heç olmasa biraz diqqətli olsunlar ki, onlar tələbələri ilə gedib oturub çayxanada dəmli oynamasınlar, onlar ondan o tələbələri ilə söhüşə çıxmasınlar, təhqirə çıxmasınlar, onlar öz hörmətin, öz yerin bilsinlər, necə ki, siz bu günləri, yəni bizim bura oturub sizi dinləməyə, sizə dəstək verməyə hazır olduğumuzu göstərərək o böyüklərimizin də hər birinə ehtiyacımız var. Ona görə də böyüklərimiz də yerin gözəl bilsə, o da bizim üçün bir mənalı şərəf olar, bir gələcək olar. Yəni mən bugünkü gün bu ölkədə görürəm ki, məsəl üçün bir vaxt vardı, üzr istəyirəm, çox üzr istəyirəm, yəni buranın yeri döyür, amma məcburiyyətdən mən bu sözü işlətməli olurum. Ona görə ki, yəni bir vaxt vardı, biz Rusiya, qıraq ölkələrə bizim gənclərimiz, bizim ahallarımız, bizim yəni özünə hörmət eləyə biləcək qədər, özünə gücü sata biləcək qədər kişilərimiz başqa ölkələrdə gelirdi. Orada hətta ona deyirlər ki, sənin orada artıq evladın da var deyəsən. Bir şər də atırdılar üstünə. Amma əfsuslar olsun ki, bu günləri, yəni bu günləri hansısa bir qeyri ölkədən bizim ölkəyə gələn vətəndaşlar, yəni miqrantlar deyərdim bunu. Yəni bizim ölkədə bərbad hala salıblar. Bizim mən kişilərimizə, kişilikdən heç olmasa bir balaca düşüncəsinə, bir balaca özünə hörmət qoymaq üçün yəni tövsiyə eləyirəm ki, heç olmasa öz evinə, heç öz ailəsinə diqqət yetirsin. Yəni bu boşanmaların sayı bizim xeyrimizə deyil. Bu boşanmaların sayı keçən il 20 min boşanma olub. 20 min boşanmanın içərisində demək olar ki, yəni ən aşağısı 20 mində uşaq yetim qalıb da. Yəni bu uşağın yetim qalmasının sizə xeyri yoxdur. Dövlət özü üçün, bu gün hakimiyyət özü üçün burada yetimlər evi yaradır və yetimlər evindən çıxan hər bir o ustaq hansı bilər o yetimlər evindən çıxıb dövlətdə işləyən, yəni hər bir polis deyək, bir prokurorluqda işləyən vətəndaş mı deyək, o ana qədri, ata qədri nə bilər o yetim evindən çıxıb. Onun ata hörməti, ana nə bilim qayğısı görməyib. Ona görə də bugünkü gün əlbəttə ki, bizim hər bir anamızın gözünə qaz da sızmağa, yəni sızacaq, şübhəsiz ki, anamızı taftlayacaq da. Ona görə də biz hörmət edək bir-birimizə, ailələrimizə hörmət qoyaq. Özümüzə hörmət qoyaq, millət qoyaq. Bu mövzular bir genişlədir, burada başqa qonaqlarımız da var, onlar da sizlərə seçkinə bağlı gəlirsinlər.
Teşekkür ederim. Minnettarım. Sağ olun. Hoş olardı. Hele yoldaşların her birini dinleye, biz de dinleye. O da hoş olardı. Oldu. Çok sağ olun. Mersin. Minnettarım. Sağ ol. Buyurun, söz bizim Notal 35 numaralı adlı kardeşimiz var burada. Buyurun, seçkinim var. Çok evvela hamımızdan xahiş edirəm, mən tərifləməyə ehtiyac yoxdur, mənim 66 yaşım var. Tərifə ehtiyacım yoxdur. Ümumiyyətlə, tərifləndə də özümü çox pis hissedirəm. Əgər mənə hörmətiniz varsa, mənim haqqımda xoş demək lazım deyil. Əksinə, nöqsanımız, eyblərimiz varsa deyin, təşvişləriniz varsa deyin, iradlarınızı bildirin ki, biz işimizi daha da kamilləşdirək. Buyurun, söz sizdə. Burada iki kardeşimiz var. Monitor ve Notul 35. 35 beyadır. Adını düzgün dedim. Buyurun. Söz sizde kardeş. Buyurun. Sesimizi işitmiş. Not, akşamınız xeyir. Aferin, xeyir olsun kardeş. Buyurun. Mən sizə bir dənə söz deyim, üzr istəyirəm. Buyurun. Əvvəla axşamınız xeyir. Mən təhsil sistemində çalışıram. Gözətçi cizminde. İndi bu dəqiqə üzr istəyirəm, direktor gəlmişdi bura. Yəni bu aydın məsələdir, seçki ilə bağlı. Kim seçiləcək, kim seçilməyəcək, Qurban bəy. Mən özüm Binəqədi rayonunda böyümüşəm. Rəsulzadə qəsəbəsində. İndi yəni Binəqədi rayonu biləcəyi qəsəbəsində mühafizədə işləyirəm. Yəni üzr istəyirəm, sizə bir söz demək istəyirəm ki, yəni gəlirlər, indi gəliblər. Nə bilim, pəncərəni bağlar, raşotkanı bağlar, kameranın üstünü bağlayırlar ki, ayın biri seçki məntəqəsində seçki olsa kim nədir, nədir. Yəni, cavanam, Kamera bilirəm də. üstünü örtürler. Bəli. Kameranın üstünü örtürlər ki, Kamera niye indisi. koyuyorlar? Bəli. Bunu kamera niye koyuyorlar ki oraya? Yəni, bu kamera üzülsə məktəbin için çəkildi. İndi, kim neynəmir? İndi bu seçki məntəqəsi günü, yəni bu kameranın üstünü örtürlər ki, indi onu siz məndən gözəl bilirsiniz ki, nə var, nə yox da. Yəni, mən özüm, yəni cavan olaraq burada heç bir reallıq görmürəm. Üz istəyirəm, Real. hansı dairədəsiniz? Siz hansı dairədə orada? 11 qədər. Valla mənim elə də anlayışım yoxdur. Yəni, deyərəm, prosa üzülsəm, problem yaranar, işdən qovarlar mənə. Evet. Vallahi billahi qanun maaş güya minimum əmək haqqı 345 manatsa heç o əlimizə gəlib çatmır. Bu gün reallıqdır da, yiyəsiz adamı heç kim bu ölkədə Sen, nə bilim ya. bizim yeğenimiz Allah'tan rahat olmuyor. Rahatıyım Yiyəmiz Allah diye biz Azərbaycandayıq, çox şey adam deyə bilmir, ben. neyini Selamun aleyküm. bilmir ama aleyküm salam, bir dəqiqə qardaş, valideynlərimiz də üzr istəyirəm, mənim valideynim də Çin süd qutarıb, yəni necə deyim ya Qurban bəy, bu biz necədir, bu bir oyundur, millət qurbanıdır, hamımız gözəl bilirik kim seçiləcək, kim nətərdir, kim nədir, yəni reallıqdan, faktlardan xəbərimiz var. Ama ki çok təəssüflər ki, çok təəssüflər ki, hamısı bir necə deyim sizə, yəni pis anlamayın, hamısı bir yerə çəkic vurur. Lazımdır, direktor da bunların adamıdır. Hamısı aydın məsələdir, burada oyundur. Provokasiyadır, milləti çəkirlər. Milletin çoxu da üzr istəyirəm, deqradasiyaya uğruyub milletin çoxu. Bu reallıq deyil, sizin yaşınız Təşəkkür azdır. ederim. İfadədən qırağa çıxıram. Diktatoriya ve diktatoriya. Bana var ki Yo, diktatoriya. diktatoryadan da əlavə milletin çoxu da yalaq yaltaq diye mühəmməzsin. Buna şamil eləmə. Valla 70-80 faizi bu gündədir mühəmməzsin. Reallığı demək Ha, lazım diye. o Mənim söhbət yox. qohumumda da, Mən əqrəbəmdə demədim. də, qonşumda da, Allah. qardaşım. Bir sən necədir Aha. mühəmməzsin. Cavanıq. Həyat olsa məhv olub. Yəni buradan qaçmaq lazımdır bu sözdən. Yəni biz bu gün görürük ki, mənə Qurban bəy deyirlər, gəl kömək elə, seçki günü mənim iş günümdür. 50 manat, 100 manat yəni məvacib veriləcək. Kömək eləyirsən də, yəni Şura. burada indi insanları Şura. qarşılıq insan neyləyirsən. Onsa bilir bizi elə hala salıb ki, biz çörəyimizi, yəni heç çörəyimiz nədir? Yəni ki, belə pis çıxmasın. Bizi əsir eləyiblər də, belə deyim. Ölkə daxilində insanları əsir eləyiblər.
Vallahi bu reallıqdır. Bununla qaçılmaz bir şey deyir mən. İcazə vermiş edin dostlar. Geobundalizm deməkdir. Sizin dediyiniz. Bunu hamı görür. Siz saxtalaşdırırsınız, insanlar incirlər, şəhərliyə tuturlar. Bunu hamı bilir dostlar, bu deməyə təkrarlamaq nə mənasıdır? Biz bu toplantıları edirik ki, bir ailə kimi məsləhətləşərək bir sənada neyin eməliyik? Bundan sonra hansı adımlar atmalıyıq ki, əzalətə dur deyə bilək, bunu qarşılana bilək. Bu barədə istəyirəm bir şeylər deyəsiniz. Qurban bəy, biz bunun için mən cavan olaraq onu bildirmək istəyirəm ki, istəyir mənim ailə üzvüm olsun, istəyir mənim qovum olsun, istəyir qonşum olsun. Vicdanı ilə, vicdanı ilə, əgər bura gəlirsə, hərəkət eləyirsə, vicdanı ilə siz dediyiniz qaydada bultendir, nə bilim nədir, onu bir özü ilə götürə bilsin, axıraca mübarizə aparsın. Ay mən qorxuram, ay məni işdən qovacaqlar. Bizim onsuz da Azərbaycanda bir təfəkkür var. Valideynlərimiz də bizi belə böyüdü, bey, Qurban bəy. Açığın danışaq, mənim valideynimin 68-69 yaşı var. Yenə deyirəm, belə çürükçülük kimi çıxmasın, iki dənə institut tutar. Deyir, sən nəyə lazım, sən buranı düzəldən, sən ay bədbaxt, sən həyatın gedib, bəs mən də məhv olulam axı. Sən fikirləşmirsən ki, bu 7 il seçilən adam mənim həyatımı məhv eləyəcək. Bu acı da olsa reallıq deyə Qurban bəy. Qorxu. Allah sizin canınıza dəyməsin, Allah sizdən razı olsun. Amma qorxu bizim millətə nöqsandır. Ən böyük nöqsandır, bəli. İcazə versəydiniz bir kəlmə də mən söz Hələ mən siyazənliyəm, bir dənə siyazəndə iş tapamıram. O boyda bu rol yer, nə bilim, məşğulluğu qoyub, nəyə qoyub. Yalan diktaturanın vədləri damsı. Yalan diktaturanın vədləridir. Siyazən kimi rayonda naxçıvanlara satılıb. Naxçıvanlara gedirsə, belə üzdən İraqlar, qədalar oturub ora, qədalar. Naxçıvanın, nə bilim, nə isə. Ancaq hamı deyir ki, əskərin çəkən Naxçıvan zonasında hər kim gəlir deyir, hələ ki, qutardı uşaq gəlsin bura bitkinə. Ancaq yerli cəmat işləyə bilmir. Niyə? Təkib altındadır. Bu görə də siyasan cəmatı yaralı görə. O bu seçkidə durar, öz tanıdığı, öz yerlisini. Siyasan cəmatı Elza kimdir? Bu Elza kimdir? Bax, deyirlər əməkdar adıza. Elza xanım deyir, nə bilim nədir. Ona nə dəstək olaq, nə dəstək olaq? Bizdə verir, nələr onu? Elza xanım. Elza kimlər gəlib, mənim ölkəmdə rəhbər... Aca? Elza xanımı siyazəndən veriblər? Yoxdur, indi hal-hazırda yoxdur. Vaxtıykən, Qurban bəy, vaxtıykən yaxşı ses toplamışdı, da Tahir idi, 350 min temat olub ortada. 350 minini alıb çəkilib qıravı, yəni bu da ki, jurnalistlər var, yanlarında olub söhbət. Ola bilər. İndi Qurban bəy, bizim namizəd var idi, biz istədik ki, çoxdur daha doğrusu namizədlər. Biz istədik ki, gəlin bir dənə vahid namizəd seçək də. Yəni bizim namizəd dedi ki, problem yoxdur, Lijvi bizim insanlar içindən olsun, biz geri çəkdiririk. Yəni orada şəhid anası da var, başqa bir üzvlər də var, yəni gəlmədilər. Qurban bəy, yəni gəlmədilər. Dedi ki, gəl çəkiliş eləyək insan qədərində bir vahid namizə çəkilir ki, bizə verdik, biz sesi verin. Yəni, gəlmirlər Qurban bəy. Yəni, bizim namizə razıdır, yerli uşaqdır, qızıdandır. Yəni, obisilər gəlmir, istəyir şəhid anası olsun, istəyir obisilər olsun, gəlmir. Amma Qurban bəy, seçki ağıllı insanlar bilir ki, bu namus borcudur, kişilik borcudur, insanlıq borcudur da. Təsəvvür edə bugünkü gündə, hətta 1 milyon, 2 milyon pulun olsun, deyib, deyənsa seçki məntiqəsi, gəl mənə seç vericinə 10 manat verəm. Hey, nə qədər adam tökülüb gələcək 10 manata görə. O, mən sənə deyim. Bunu düşündəsə görə. O fikir yanlış fikirdir. Sən 10 manatı alacaq. Amma sən nə bilirsən ki, sənə səs verəcək. O, necə mənləşdirəsən? Hətta Qurban bəy, desən ki, get biletəyin və uğra götür gələcək, 10 manatı verəm sənə. O da gəyib uğra götür gələcək. Prosta, bizən biraz bilik ki, savad ki, yoxdur cəmiyyətdə dar düşüncəli insanlardır deyinə, bunlardır ki, heç bir şey. Yəni, seçki edən səhəri gün deyək ki, qədəş, mən
Əliyə seç vermişəm, Vəli hardan çıxdı? Bu bir, ikincisi də ki, Qurban bəy, yəni orada köhnə struktur, yəni dəyişməyincə, yəni yeni seçkidən heç bir şey getmir. Lap sən burada Qazanson da orada knopkanı verib o tərəfdə başqa bir qutudan bir şey çıxartacaqlar. Yəni təmiz o seçki məntəqəsinə, o məzahirdir, kimdir, falan, o köhnə nəsillər hamısı dəyişilməlidir ondan sonra seçki məsələsi. Yoxsa sən yenə də dilimizi ifadə edə bilmirik ya bir başa düşmək istəmirik ki, seçki də xalqın məsələsindədir. Niyə bu qurban saxta qulaq asan deyir? Seçkinin saxtalaşdırılacağını bilmək yoxdur da ölkədə. Bu bir halı deyil, bunu hamı bilir. Bu bilir. Seçki ilə gəlməyib ki, seçki ilə gedər. Bu hakimiyyət silahla gəlməyib, topun tüfəng gəlməyib. Bizi öldürür. Gördüyün 93-cü ildə. Buna görə də bu seçki getmədə bir məqsədimiz var, dəfələrlə deyirəm. Bir sentyabrə qədər insanları təbliğatla bir araya gətirmək. Məlumatlandırma və 1 sentyabrda saat 18-dən halk çıxıb küçələrə adamları fəallaşdırmaq lazımdır. Görəyələ, nə qədər adam var bizim ətrafımızda? Nə qədər adam bizi dinləyir? Bu bəllidir, bəllidir, bu cinayət öyrədəcəklər. Bunun qarşılanmaq bizim kişilik vəzifəmizdir, qardaş. Biz ələlə verməliyik, kim lider olacaq, kim prezident olacaq, buna yox, buna unutmalıyıq. Bu dəqiqə bizim aramızı ağladırlar, bizi təxriyyə alçaldırlar. Hakimiyyətimizi zəbd edirlər. Bunu qarşılanmalı. Ha, qalmalıdır, ha. Lazım gəlsə o məntəqələri dağıtmaq lazımdır ki, sən əgər bilə-bilə mənim hüququ pozursansa, çatdalaşdırırsansa, mən səni hürmət edəməliyəm. Mən səni saymalıyam, mütlə tahtı olmalıyam, sənə qəbul eləməliyəm. Ki, bu çatırmı? Halk fəal mübarizə hazır olmalıdır, xarş edirəm. Bu da düzgün qardaşımız deyirsən, nirvana çıxıqdır. Buyurun söz sizdə. Amma bir şey var da, qurban və yüzü istəyirəm. Pandemiya ilə bağlı, birinci əgər xalq çıxandısa, birinci pandemiya ilə bağlı çıxmalıdırlar ki, qardaş, bu COVID məsələsi həll olunmalıdır. COVID məsələsi həll olunmamı çıxsalar, bu tərəfdən deyəcək ki... Malı-mala qatmayın, qardaşım. Küçəyə baxsan çıxmaq üçün, Azərbaycanın 1000 bəhanə var. Niyə biz 1 sentyabr deyirik? Çünki 1 sentyabrda küçəyə çıxmaq üçün, hüquq əsas var, seçki görürüm. Özün deməlisən gəl seçkiyə. Mən gəlirəm seçkiyə. Gəlirəm mən saat 6-da. Gəlirəm görürüm hələ, o məntəqan qabağda məndən başqa nisənə fər var. Biz gücümüzü bu seçkidə tərəfdarlarımızın sayını, gücümüzü, xalqın əzm və iradəsini test eləməliyik bu bir sentyabrda. Buna görə mən sizi çağırıram ki, acaba saat 18-də bizdən çıxın, səhər tezdə dərbənməyin. Qonçular boş qalsın. Amerika, Avropa, Sputnikdən baxır, görsünlər ki, bu ülkədə ölü sakitlik var. Bunda 5-10 nəfər səhər-səhər gəldi, əskərlər, türmədəkilər, müəllimlər, həkimlər səsim edib getdi. Və qalan millət hardadır? 5 milyon adam. 5 milyon seçi hardadır? Hə, saat 18.00-da Sputnikdən baxırlar ki, bu millət oldu küsələrə. Bir test edək görək, nəyimiz var, nəyimiz yox. Mən söz verək başqa qardaşlar da, onlar da sözlərini desinlər. Mən saatimlə bağlı biraz belə danışıram da, üzrü sayın, çünki mən özümə intihar eləmək istəyirdim, cəhd eləmişdim, biraz vəziyyətim yaxşı deyil. Özüm keçmiş hərbiçiyəm, izah eləyəcəm. Özüm keçmiş hərbiçiyəm və bəzi haqsızlara, bəzi, nə bilim, öz başına haqlara göz yummayan bir insanlardan biri də mənə. Bilirsiniz, mən sizə bir söz deyim də, bu elə bir şeydir ki, səsim normal gəlir, yoxsa belə biraz... Buyurun, danışın. Eşidə bilirsiniz, dayanın, danışın. Nə eşidir sizi? Mən sadəcə onu deyə bilərdim ki, siz bu əvvəlcədən o kino necə olur, senari əvvəlcədən yazılır. Sonra kino çəkilişləri olur. Bunlar hamısı ona bənzər bir şeylərdir. Sadəcə ortada əziyyət çəkən var bizim kimi bu haqq yolunda olan insanlardır. Və biz də belə danışıqlarla, başqa bir yollarla çalışırıq ki, nəyəsə nail olaq, amma onu deyin ki, bu da mümkün olan bir şey deyil. Çünki bizim o qədər gücümüz, qüvvəmiz də yoxdur. Sadəcə danışıq olaraq danışırıq qalır burada. Biz hansıda... Demək lazımdır. Biz hansı haqq qədarətdən danışmaq istəyirik ki, mən bu dəqiqə sözüm asılıq. Qulaq asın, nəyə qardaşım? Bir pessimizmə yaşamaq olmaz. Sən də neynəmək lazımdır?
Yaşamaq olmaz. Mən öz yolumu seçmişdim də sadəcə qoymadılar. Mən intiharı əl atmaq istəyirdim sözün əsl mənasında. İntihar yol deyil, intihar cəhənnəmlik deyil. Normal adam nə intihar edir? Deyirəm sən bax, kişisən, sən incidən kişidir. Yox, yaşadığımı... Sən elə eləmirsən ki, sən incidən kişi intihar edir, sonra sən intihar edir. Anlamadım. Elə deyil daha. Yaşadığımız həyat onsuz cəhənnəmdən betərdir. Ay qardaş, buna düşmüşsən mən, deyirəm ki, sənin həyatını cəhənnəmə çöndürən mənəm, misal üçün, bir məmur olaraq. Sən məni niyə öldürməyib, özü öldürürsən? Qardaş, mənim qüvvəm çatmır axı, sənə əlim çatır ki, biləsə deyəyəm. Başa düşdürüz. Ay, sən əlim çatmır ki, onun çağı, əmoğlunu, qardaşı, qonşunu, təbliğə də var. Bəs ona görə bir şey aparırır ki, gəl ədələ verək, sənki kimi... Zəif insanlar, intihar eləmək istəyənlər, əzmənlər, təqib olunan milyonlarladır. Biz ələ versə, bizim gücümüzün qabağını dura bilməz əsə olar. Bəs bir söz deyim da sizə, mən nəyə görə dedim ki, danışıq olaraq qalır. Sizə bir dənə bir misal çəkim, amma loğlu dildə misaldır, amma özünüz başa düşürəm. Bəzi insanlar bilirsiniz necədir? Siz elə bilirsiniz ki, danışanlar hamısa, səhərsi günü siz dediklərinizi, o biri dediklərini haqlı olan insanların sözlərini təsdiq edir. Yox, heç də belə deyil bax. Yəni, o misal çəkim sizə adi bir şey deyirlər ki, itə deyirlər ki, niyə hürürsən? İt deyir ki, qorxuzuram. Deyir, bək, quyruğunu niyə buluyursan? Deyir, özümdə qorxuram. Yəni, başa düşürsən, nə demək istəyirəm? Yəni, bu insanlar müəyyən qədər bir addım atmaq istəyir, ancaq o çəkdiyin misal kimi. İş biraz dərinə gedəndə dala çəkilirlər. O gedirsən, qabağa baxırsan ki, arxanda 1000 nəfər gəlir. Amma biraz dərinə gedəndə çönürsən ki, heç kəs yoxdur. Yəni ki, belə bir misallar var. Mən özüm bax bu dəqiqə, and olsun Allah, elə bir ağzıma zaxır bir vəziyyətdəyəm. Elə bir şeylər olub, mənə qarşı haqsızlıqlar olub. Burada sadəcə açıqlama verə bilmirəm. And olsun Allah. Qardaş, gəl. Siz verişdən sonra şəxs ərəqə saxlanın, WhatsApp-a zəng eləyin. Danışarıq, mən sizə lazım məsləhəti verək. Başqa qardaşlar, buyurun, söz sizdə. Çalışın ki, konkret fikrinizi bildirəsiniz, seçki ilə bağlı. Ki, başqalarının da imkan verir qarşısında. Abi, şey yoldaşlar icazə verirsə, mən deyərdim. Buyurun, Famil bəy, söz. Salamlar olsun, hər vaxtınız xeyir olsun. Çox sağ olun ki, artıcı olaraq belə. Gözəl çıxışlar, nə bilim, Azərbaycanın bütün bəlasını, xətasını, nə qədər çatan, çatmayan məsələlər var, hamısını qaldırırsınız və müzakirələr aparırsınız. Bir daha minnətdarıq. Qaldı seçki ilə əlaqədar konkret fikirlər. Mən də bu dəfə seçkilərə biraz da yaxın olduğuma görə, seçkilərlə görüş keçirdiyim, hərdəsə namizədlik eləmək istəyirdim sonra, həm alınmadı, həm maliyyəçiliyə edilər bir növdə biraz, çatışdırmamı aldım. Ümumiyyətlə, mən seçkilərlə görüş keçirdim. Yəni, imza toplama kampaniyasına iştirak elədim. Və çox dəhşətə gəldim ki, Azərbaycan xalqı, bizim seçicilərimiz nə gündədir, nə dərəcədə nifrət eləyirlər deputat adına, milli məclisin, yəni millət vəkili adını o dərəcədə salıblar. 99 başlı 100% əhali belə çox pis bir vəziyyətdə elə bir qarşılırlar. Milli məclis deputatlığa namizəd gəlib deyəndə elə bilirlər ki, bir ya maşinlik, ya yaxud da bir nalayıq bir vətəndaş gəlir. Yəni, belə bir şöhrətli adı çox pis günə qoyulur. Yəni, bu qaldı ki, yeganə məsələ mənim də şəxsi fikrimdir ki, mütləq və mütləq xalqımız, cəmiyyət olaraq, xalq olaraq, millət olaraq, biz seçkilərə 100%-də, 90%-də, 80%-də bilmirəm, seçkilərə çıxmasaq və bütün öz səsimizə bir nəfər vətəndaş, hər bir vətəndaş özünün öz bir səsi var. O səsinə sahib çıxmırsa, onun dalından getmirsə, ondan istifadə etmirsə, şərait yaradırıq bizim o seçkə getməyənlərimizin, onların səsinin hesabına bunlar bu qədər saxtakarlıq edirlər, bu qədər millətin başına aparıb çıxardılar, lazımsız, qabiliyyətsiz, qeyrətsiz, nə bilim, vicdansızların toplumudur. Haradan bunları tapıb çıxardıblar?
bir rəhmətli Qənrə Paşa evindən bir iki nəfər də orada indi vahid vahid kimlərsə çıxmaq şərtindən əksəriyyəti bu gündədir. Bunları bilmirəm, indi 6-cı kolon deyirlər, 5-ci kolon deyirlər, kimi deyil, Rus kəşfiyyatı birbaşa idarə eləyir, nə bilim. O qədər şeylər var, faktlar var ki, biri böyük peşidir. Yeganə üsuldur, mən də dəfələrlə xalqına təbliğat aparırıq ki, ey millət, mitinglərə çıxa bilmirsiniz, qorxursunuz ki, polis bizi ayaqlayacaq. Falan şey deyirsən, deyirsən, dövlət çevirsin. Yeganə qanunu üsuldur ki, vətəndaşlara ixtiyar verirlər. Heç bir polis, hökumət orqanları qabağını kəsib səndən soruşmayacaq sən hara gedirsən. Seçki günü biz özümüzü göstərməliyik, ən azından bu seçkidə biz iftad aparmalıyıq ki, görək bizim xalqımız, bu yatmış xalqımız qalxıb gedirmi? Yeganə qanunu üsuldur ki, heç kəs qabağını kəsə bilməz həmin gün gedib. Və mən inanıram ki, bundan seçicilərimiz öz səsindən istifadə eləsələr 50, 60, 70, 80 faiz nə qədər? Bütün hakimiyyətdə, bütün qurumlarda, bütün düşmənlər də bunun qarşısında aciz qalacaq. Ancaq və ancaq biz səsimizə sahib durmalıyıq və biz getməliyik və ondan istifadə eləməliyik. O bir vicdan məsələsi olmaq, o bir namus məsələsi kimi xalqı buna təbliğ eləmək lazımdır. Çox təəssüflər olsun ki, xalqımız elə gündədir ki, onu elə günə salıblar, o da qədər apatiya düşüblər, siyasi apatiya vəziyyətində o dərəcədədir ki, eşitmək istəmirlər, ancaq da var, ancaq az da olsa bizim yeganə təbliğatımız elə hesab elə gələn ki, mitinglərə çıxmaq, başqa-başqa şeylər, insanlar o qədər qorxub vəziyyətdədir ki, çıxa bilmir. Ancaq və ancaq seçkilərdə 100%-dir. Biz nə vaxt seçkilərə 50, 60, 70, 80 faiz milyonlarla vətəndaş çıxacaq, onda biz bütün hər şeyi dəyişməyə qadir olacaq. Xalq bu gündə inanmır ki, atalar sözü var, el gücü, sel gücü, el gücü sol olsa, xalq bir olsa zərbi kərən sındırar. Bu qədər mağdurlar, bu qədər deyilən atalar sözlərinə baxmayaraq, cəmaat, xalqımız, məhzətimiz çox biabırçı bir vəziyyətdədir. Biz çalışmalıyıq bir ziyalı kimi, bir vətəndaş kimi borcumuzdur. Hər kəs 3 nəfəri, 5 nəfəri, 10 nəfəri bilmirəm. Gecə gündüz təbliğ eləməli ki, xalq seçkilərə gitsin. Yeganə bizim qanunu üsulumuzdur ki, biz Milli Məclis dövlətin 3 qanadından biridir. Ora biz heç olmasa bu seçkidə bir 10-15 nəfər olsa alacaq maliyyəti olmasa da 10 nəfər biz Milli Məclisdə böyük bir təşviş yaratmaq. Bir nəfər də vəziyyəti dəyişdirə bilər. Gör, bir dənə Qənrə xanım indi baxma ki, çox bəyi şeylər diləmirdi. Bir nəfər onun nifrət eləmir. Ham ona rəhmət oxuyur. Vahid Əhmədov son vaxtı biraz seyirdi. Biraz Tahir Kəmil orada-burada danışır. Var, ancaq qabiliyyətçi, qeyrətçi bir nəfər, mən eləsə biləm, bir nəfər də səs salar. Gör, 5 regionumuz var. 5 regionun hərəsindən bir dənə seçilsə, gör, nə qədər dəyişirlər, nail olar. Çünki onlar qorxaqdırlar. Onlar bilirlər ki, onlar saxtadırlar. Onlar bilirlər, onların nə qeyrəti, nə qabiliyyəti, nə savadı çatmaz. Qeyrətli oğlanlar, qeyrətli insan. Bir dənə də olsa 5-inə 50-sinə cavabdır. 50-sini əvəz eləyəsidir. Xalqımdan mən xahiş edirəm, eşidənlərdən, bilənlərdən hamımız təbliğ eləyək bizim yeganə qanunu üsulla dəyişirliyimiz ancaq və ancaq seçkilərə getməkdir. Təşəkkürlər. Minnətdaram sizə, çox sağ olun. Var olun. Çox sağ olun. Təşəkkürlər. Təbii Bal adlı qardaşımız, buyurun söz sizdə. Mikrofonunuzu söndürmüşsü deyəsən. Təbii Bal. Qəşək adı qoyun, təbii bal. Buyurun. Amən. Salam əleyküm, buyurun. Biz, bilirsiniz, məsələ nə yerdədir? Biz millət olaraq bilməliyik ki, bizim ilk işimiz nədir? İlk öncə başlanğıc olaraq bizim ilk işimiz odur ki, biz seçkiyə getməliyik və səsimizi verməliyik. Bugün insanlar, məsələn, bayaq bir qardaş danışır, o elə gözləyir ki, yəni bizi kimsə qurtaracaq nədənsə, bizə kimsə nəyəsə belə gətirib hazır bir olvanı verəcək. Yəni elə bir şey yoxdur, heç bir bunun yəni xarici olsun, yəni Avropa ölkəsi olsun, digər ölkə, heç ki, azadlıq verilmir, azadlıq qazanılır, biz onu anlamalıyıq. Yəni bu həyatın qanunudur, qaydasıdır ki, azadlıq heç bir xalqa, azadlıq verilməyibdir. Hər bir xalq o azadlığı qazanıbdır. İlk öncə bizim ilk işimiz nədir? İlk işimiz odur ki, biz seçkiyə getməli və səsimizi verməli. Ondan sonra o proseslər arda-arda o davamı gələcək. Sadəcə bizim digər ölkələrdən sadəcə bir
zəif cəhətimiz odur ki, məsələn, mən bunu çox səmimi deyirəm, bizdə müxalifət yoxdur. Ona görə də biz insanlar bir-birimizə dəstək olub, biz ona nail olmalıyıq. Mən məsələn, sizin bu efiri bəlkə də izləyirəm, harca bir 2-3 ilə yaxındır bu ilk Tərtər hadisələri başlanğıcından belə, yəni mən izləyirəm. Mən əmin eləyirəm ki, yəni sizin bu fəaliyyətiniz bizim ölkədə şəxsən məni belə dəyişibdir. Mən fikirlərimi dəyişibdir ki, bəli, biz ağılla, başla, qaydanla, qanunla bu qaydanla biz bu nəyəsə nail olacağıq. Mən buna inanıram və əminəm. Mən inanırım ki, məsələn, Tərtər hadisələri ilk başlanğıcda nə vəziyyətdə idi? Amma biz nə qədər irəli gəldik bu məsələlərdə. İndi də seçkidədir. Qardaş qoşulub efirə, yox, bizə kimsə azadlıq verməyəcək ki, biz onu almalıyıq, qazanmalıyıq. Bəli, bütün hamıdan xahişim sadəcə bizi dinləyərdən heç nə istəmirik ki. Sadəcə seçkiyə gedin, tanıdığınız, inandığınız namizətə səs verin. Əgər, məsələn, sizin bölgədə əvvəlki deputatı tanıyırsınızsa, tanımırsınızsa, tanıdığınız kimsə, mən şəxsən məsələn öz səmimi deyim, öz bölgəmdən, öz regionu, tanıdığım bəli, sadə bir müəllimdir, ona səs verəcəm. Yəni, bu qədər basit bir məsələdir. Sadəcə insanlar gözləyir ki, bizə kimsə azadlıq verəcək. Elə bir şey yoxdur, azadlığı qazanmalıyıq. Bəli, ilk işimiz də nədir? Biz seçkiyə getməkdir, səsimizi verməkdir. O getmək də necə? Öz tanışımızı, dostumuzu, ailəmizi aparmaqla biz buna nail olasıyıq. Çox sağ olun, təşəkkür edirəm. Minnətdarım bu gözəl fikirlərinizə görə. Çox sağ olun, var olun. Buyurun. Burada bizim müvədaşımız da o monitor adı. Bəli, buyurun. Qurban bəy, mən bəyə qoşuldum. Mən sizə bir dənə söz deyim, üzr istəyirəm, ifadəmə görə. Tənzilə xanımı da mənim ailəm tanıyır. Onlar hamısı özünüz bilirsiniz də kimdir. Yəni, bəylər Eyvovun adamıdır. Mən gözəl bilirəm. Bundan da xəbərim var. Yəni, biz millət olaraq valideynimiz də qorxmamalıdır. Bu mövzu elə bir mövzudur ki, 7 il insan seçirsən, bu bizim taleyimizlə oynayası insanlardır. Hamısı, üzr istəyirəm, Yezdi Kürt ermənidir. Bunu gözəl bilirik biz. Bizim qaçıq var. Biz qorxmamalıyıq, biz öz torpağımızdayıq, biz nəyədən qorxmalıyıq, onsuz da bizim itirəsi heç nəyimiz qalmıyıb, Qurban bəy. Mən cavan olaraq deyirəm ki, çox təəssüflər olsun ki, adamı ağlamaq tutur, özür istəyirəm sizdən. Biz gör nə günə düşmüşük ki, bizi fahişə, əxlaqsız idarə etmə üsulu bilinmir kimlərdir, vallahi billahi. Biz niyə qorxmalıyıq ki? Bizim məhv olmuş yox da biz. Bizim başqa itirəsi heç nəyimiz yoxdur. Biz niyə millətimizdə, xalqımızda yaxşı, əxlaqlı, vicdanlı insanlar qaçmalıdır bu ölkədən? Nəyə görə? Nəyə görə də səbəb nədir? Biz cavan olaraq bunları dərk eləməliyik ya biz. Ayıb deyə 5 manat, 50 manat kiməsə verib, bugün qarnını doyuzdurursa, 7 il onun balasına, nəvəsinə zülm eləyəcək bu hakimiyyət. Onu dərk eləməlidir bunlar. Niyə dərk eləmir ki? Gözəl də bilir, insan oxuya da bilər, alim də ola bilər. Vicdan olmayandan sonra hər bir şeyini itirib insan. Niyə dərk eləmir ki? Dərk eləmir də qardaş, nətər yanı niyə dərk eləmir? Göz qabağımda da bugünkü günün yaşayışına görə sabahsı günün satır. Təəssüf kədir, yallıq. Bu bir şey deyim, mən sizə uzun illər kimiyyətin apardığı təbiqat nəticəsində xalqımız belə bir duruma salınıbdır. Bizim vəzifəmiz təbiqatla maddələndirməyə xalqı aitmaqdır. Onu üstün məlumatdan təmin eləmək. Onu dəqiq doğru bildiyimiz onu göstərməkdir ki, millət bilsin ki, ilə sutuacında nərik tələməlidir. Ayrı-ayrılıqda biz heç birimiz, heç bir şeylə bilməyəcəyik, heç birimiz. Ölən nə zəhmət, birləşmək lazımdır. Ona görə də xalqa birləşməyin zəruridir və yollarını göstərməlidir. Onunla məşğul ki, qalın bilsin. Qardaş, üzr istəyirəm Kamil bəy, bugün mənim qarnım toxula bilər. Söhbət Allah Taalaya qurban olum, elə bir qüvvə yaradıb ki, qurbanım Allaha.
bir tikə çörək tapıb yeyə bilərsən, söhbət çörək tapıb yeməkdən döyür, səni qorva soymasınlar, qardaş. Kişi olmaq lazımdır, ya kişi. Bu qədər bizim dini məhbuslarımız var, tərtən hadisələrində zərər çəkənlərimiz var. Hər bir partiyada da, necə deyək, vicdanlı insanlar var, uyurlar, nədir? Əli Kərimliyə sual verirlər ki, sən niyə seçkidən atqazıysan? Durub cəmadın villaları sayır ki, cavab ver də qardaş, cavab, niyə birləşmirsən? Cavab ver də, niyə birləşmirsən? Deməli, sən özün də satılmısan da. Bunun qaçınacaq, qaçmaq lazımdır öyrək burdan. Qardaş, bütün partiyalar niyə birləşmir? Sual verdilər ona, cavan oğlan idi. Sual verdilər, yayılıb da sosial şəbəkələrdə. Niyə qaçırsan sözün altından? Niyə qaçırsan da, qardaş? Deməli, sən də bu rejimə xidmət edirsən də. Bunun başqa bir adı var, mənim əzizim. Sənə sual verirlər ki, bugün partiyalar niyə birləşmir? Sən durub cəmadın villaları. Olsa bunu biz xalq olaraq bilirik də kimin nəyi var, kimin nəyi yoxdur. Sən bu sualın altından qaçmaq üçün bu kimlərsə qələmə gətirmək lazımdır, qardaş. Bugün reallığı demək lazımdır. Real acınacaqlıdır. Qurban bəyin də öz qovumları burada. Hamının nəslindən, kökündən əziyyət çəkən var, qardaş. Bunu danmaq lazımdır. Bu elə bir prosesdir ki, bu bizi millət olaraq məhv eləyib. Bəncə çox dəhşətdir. Təşəkkürlər, minnətdarım sizə qardaş. Çox sağ olun, Bayntor. Salam, axşamınız xeyir olsun, Qurban bəy. Axşamınız xeyir, sağ olun, buyurun. Dün hamımızın axşamınız xeyir olsun. Mən qardaşın sözünə bir əlavə eləmərəm, mən qardaşa cavab vermək istəyirəm, Qurban bəy. Mən sizi çoxdan bir izləyirəm, xətrin də əzizdir, Qurban bəy. Sözümün canlıdır, Qurban bəy. Bax, gəlin adekvat və obyektiv danışağında olar mı? Nəyə görə? Bax, günü bugün Azərbaycan, Qurban bəy. Yəni, elə bir mövcud durumdadır, yəni xarici qüvvələr altında təsirə məruz qalmış bir dövlətik. Bu dəqiqə hal-hazırda. Yəni, cərbimizdə İran çox məndən də qəşəng bilir, sizi məndən də dünya görüşünüz artıqdır, savadınız da artıqdır məndən. Şimalımızda Rusiya, qərbimizdə Gürcüstan, şərqimizdə yenə Ermənistan və yaxud və iləxir. Yəni, bax, bu dəqiqə biz, özür istəyirəm, qardaş, biz bu dəqiqə daxildə olan iqtidarı və yaxud müxalifəti təhlil eləmək zorunda deyirik, Qurban bəy. Biz toplaşıb bir yumruq olmalıyıq. Üzr istəyirəm, mən yenə deyirəm, Azərbaycan vətəndaşı deyiləm. Amma mən əslən türkəm. Borsalı türkəm. Sadəcə olaraq... Siz haradan qatılmışsınız, deyirsiniz Azərbaycan? Mən Gürcüstandan qatılmışam, borsalı türkəm, Qurban bəy. Bax, biz ümumiyyətlə Azərbaycanda daxili proseslər, yəni partiya yürümlü deyirəm də, belə deyək də, çox zəif yox. Ümumiyyətlə yox dərəcəsindədir bu bir. Yoxdur. Mən, belə deyək də, İlham Əliyevdən başqa hal-hazırda Azərbaycanda namizəd, lider, prezident görmürəm. Yox, görürsünüz Qurban bəy, sağ olun, minnətdarım. Niyə görə bu söz deyirəm? Bax, mən... Müxalifətin bir dənə tədbirinə yəni izləmişdim daha doğrusu. Həmin tədbirdə İskəndər Həmidov, o Turar Abbaslı var, ona bir şillə vurmaq istəyir. Zahid bəy, müxalifət. Hay Zahid bəy, siz fərqindəsinizmi ki, Azərbaycanda İlham Əliyevdən başqa namizəd yoxdur deyəndə 10 milyonluq bir xalqı aşağılıq təhqir edirsiniz. Siz bu fərq... Estağfurullah, qətiyən, Qurban bəy. Bir dəqiqə. Siz deməksiniz ki, bu millət o qədər qabiliyyətsiz səviyyəsi millətdir ki... Əksinafırlar, Qurban bəy, yox. Bax, bilirsiniz nətərdir, biz özümüzü düzəltməliyik, Qurban bəy. Azərbaycan xalqı olaraq... Suvalmazlar, yox, suvalmazlar, verək kişi. Mən sənə deyirəm ki, mən İlham Əliyevdən yaxşı idarə edirəm Azərbaycanı. Və məndən başqa da, məndən də yaxşı idarə edə biləcək Azərbaycanda kişilər var. Özdə İlham Əliyevdən 1000 dəfə yaxşı idarə edə kişilər var. Sözüm məni. Sən deyəndə ki,
Yani İlham Əliyev yok, harici siyasetten söhbət edir ha Qurban bəy, harici siyasetten söhbət edir. Bu milleti niye aşağılıyorsun? Ben anlamadım ben. Milleti aşağılamıyorum. Ben öz milletim değil Qurban Bey. Ben aşağılamıyorum milleti. Sadece olarak... Burada başka bir soru verin bir dakika. Yok bir dakika. Dövləti yönetmek lazımdır Qurban Bey. Dövləti yönetmek lazımdır. Benim sualıma bir tane cevap ver. Bak bu günleri təyyarəyə mindi İlham Əliyev. Çıxdı, ildirim vardı, düştü, öldü. Azərbaycan kimi idarə edəcək? Azərbaycanın seçilmiş, içimizden seçilmiş bir insan. Bu deyirsin yoktu. Bu deyirsin insan yoktu. Yok, ben... Yok, yok. Bak, ben bir dakika, ben cümlemde bir de ifade işlettiğim şey, ben bazılarında umumiyyətlə yoktu. Bak, Qurban Bey, yine deyirəm. Bak, hal-hazırda, bu, günü bu günə kimi, biz İlham Əliyev, demirəm ki, dövlətdə bəli, müəyyən qanunlar var ki, hansı ki o, belə deyək, mən o, o qanunları hiç, qəbul eləmək istəmirəm. Hı. Amma hər şeyin bir tərzi təqdiri var. Qurban bəy, biz harici, yox, mən deyəcəm sizə, mən deyəcəm Qurban bəy, biz xaricdən qrant alan ölkə deyilik. Azərbaycan... Bir dəqiqə, bir dəqiqə, xaric edirəm dostlar, başqa qardaşlar, mən sahib bəyin mikrofonu söndürdüm ki, siz deyək, sahib bəyinə rahatsınız mı ki, Azərbaycanda İlham Əliyev adam yoxdur, adam yoxdur. Sahib bəyə sual verirəm, üzr istəyirəm, sahib bəyə sual verirəm, sahib bəy, siz elə bilirsiniz ki, bəli, Qurban bəy sizə düzgün sual verdi ki, birdən sabah prezident samolyot qəzasında qazasına düşdü, öldü. Ondan başqa lider yoxdur bəyən bu ölkədə. Bu ölkədə gözəl liderlər, bu ölkədə gözəl siyasətçilər, bu ölkədə gözəl, necə deyərlər, istehsalçılar, hər bir şey var bu ölkədə. Sadəcə olaraq onlara izin verilmir, onlara şərait qurulmur, onların şəraiti əlindən alınır. Mən sizinlə heç də razı deyiləm, sahib bəy. Mən, Tural bəy, mən bir dənə söz deyim. Mən Gürcüstanda yaşayıram. Amma mən Azərbaycana gələndə, həqiqətən, yəni doğma vətənimə gələndə mən elə başa düşürəm ki, özüm iki universitet qurtarmışam. Azərbaycanda olan, bəli, müəyyən məmurlar var ki, bəli, vəzifəsindən suyu istifadə edib maddiyyat baxımından bütün vətəndaşları indirirlər. Mən razıyam sizdən. Amma bu o demək deyil ki, imenli İlham Əliyev tapşırıq verib ki, ay məmurlar, mən sizi qoyuram. Gedin, bütün vətəndaşları indirmək deyil. Hey, sahib bəy, üzr istəyirəm, siz ölkədən kənarda yaşayırsınız, siz ölkənin daxilində olanlardan xəbərdar deyilsiniz tam doğru dərəcədə. Yəni, mən bu günləri ölkədə yaşayan vətəndaşam. Sahil bəy, İlham Əliyevin xəbəri yoxdur ki, Sahil Babayev insanların başına nə oyun gətirir? Mən sizdən üzr istəyirəm, mən sahib bəy bilən təkrarladığına görə, bu söhbətdən kənarlaşdırdım. Xaşəm növbənin bir dəhə ki, söz fikrini desin. Deyir Qurban bəy, doğru da kənarlaşdırırız. Ona görə ki, yəni bu insanları başlaqlayır ki, bundan başqa lider yoxdur. Necə yəni bundan başqa lider yoxdur? Lider bizim içimizdə istədiyimiz hər bir insanı biz ona təyin edə bilərik, bizi idarə edə bilər. Bu bizim əlimizdədir. Biz vətəndaşın əlindədir. Azərbaycanda bu dövləti idarə edə biləcək, tək Azərbaycanda yox, mən Kanada da yüzlərlə, minlərlə kişi var, minlərlə. Onların sırasında İlham Əliyev ən axırıncı alçağın biridir. Ən şərəfsiz alçağın biridir ki, Azərbaycanı idarə edə bilməmək haqqı yoxdur onun. Adam cinayətkardır. Xalqın gözünün qabağında milləti talayırlar, millət ölür acından. Cəmaatı sərədi bağlayıb, cəmaatı arvadı yana buraxmıran kişi. Sən buna necə məhbət deyə bilərsən, anlamadım. Qurban bəy, üzr istəyirəm. Əgər İlham Əliyevin bu işlərdən xəbəri yox idisa, bugünkü gün siz burada açıq istintaq aparırsınız Tərtər barəsində. Nəinki Tərtər barəsində, Naxçıvanda hətta ölümlərin sayı daha da çoxdur. Qeyri bir Tovuzda həm elə. Yəni, bu günləri biz bilirik ki, artıq mən bir vətəndaş kimi bilirəm ki, ölkəmizdə tək uşaq olanlar ön cəbhəyə göndərilir və onların evə 3 ay, 2 ay qalmış yəni vaxtına onlar rəhmətə gedirlər, yəni bu sonsuzluğa gətirir, çıxardır. Adını da qoyurlar ki, özünə qəsd eləmişdi, amma arxadan vururlar. Necə bu insan özünü arxadan vurur? Mən bu günləri bu millətimə, bu xalqıma, yəni dəstək duran, yiyət çıxan, sahib çıxan bir liderə, yəni yenə deyirəm, xalqımın ehtiyacı var.
kim liderliyin bacarırsa, bəli, əlbəttə ki, biz onu dinləyən tərəfdarıq, biz onu dinləyən, eşidən, yəni insanlarıq, biz istəyərdik ki, o insan da bizim yanımızda, biz də o insanın yanında olaq. Kimliyindən asılı olmayaraq, istər Qurban bəy, istər mən, fərq etməz. Ona görə ki, bizə evladlarımızın gələcəyi maraqlıdır, bizim quldarlığa getməmək istəyirik. Bilirsiniz, nə vəziyyət yaranır Qurban bəy? Bugünkü gün, sabahsı gün bizə limit qoyulacaq ki, sən bir çayı bir aya, bir yarım kilo çay işlədə bilərsən bir nəfərə. Bu limitlər qoyulacaq. Bu limitlər qoyulacaq bizim qabağımıza. Ey milləti, ey mənim millətim, ey gözəl xalqım, ey mənim bugünkü gün, yəni kim deyir ki, bu dəmir yumruq mənimdir? Xeyr, bu millətin dəmir yumruğudur. Bu millətin şəhidinin dəmir yumruğudur. O millətin qazisinin dəmir yumruğudur. O millətin veteranının dəmir yumruğudur. Bugünkü gün ona görə də hörmət qoymurlar. O dəmir yumruğu görüblər, ona hörmət qoymurlar ki, bugünkü gün bizim 85-dən yuxarı qazimizdir, onların heç bir problemi olmamalıdır. Olsa da dərhal yerindəcə həll olunmalıdır. Ona görə ki, biz uğur qazanmış bir yəni millətik. Yəni bizim ordumuz uğur qazanıb. Amma bizim ordu, o uğur qazanan ordumuza, yəni o aprel döyüşlərində, aprel döyüşlərində fəal döyüşən evladlarımızın hər birini bu günləri ləkələyiblər, onları bizim əlimizdən alırlar. Bizim ordumuza da, millətimizə də böyük bir ləkədir tərtər. Xahiş edirəm, ey mənim gözəl millətim, oturun, düşünün, görün. Demək, öz əsgərin, öz zabiti gəlib bir posta zorluyursa, demək, bu içimizdə olan bir partlayışdır bizim başımıza gəlir. Evladı atanın, sonra da onu şərhləyir ki, sən o Erməniyə bu xalq seksual xidmət göstərir. Bəli, bəli, bugünkü gün bizim arxivimizə, konkret belə oturub ki, müsəlman Azərbaycan ordusunu ermənilər zorlayıblar, belə eləyiblər. Ancaq hansı ki, orada heç bir erməni iştirak eləməyib, heç bir olubsa da öz zabitlərimiz olub. Yəni bunlar aydın məsələdir. Mən yəni bugünkü gün mən bu hakimiyyətdən, bu yəni dövlət başında əyləşən kimliyindən asılı olmayaraq hər birindən bir şey ki, demək gəlir Şəkiyə apellyasiya məhkəməsinə, demək polis. Polisə sual verilir ki, hanı İlham bəy? Deyir ki, yadınızdan çıxıb İlham bəyə gətirməmişik. Bilmirəm, bunlar ona otlamağa gəlmişdilər, yoxsa necə deyirlər, mal növbatına gəlmişdilər. İlham bəyə gətirmək üçün gəlmişdilərdi oraya, elə deyilə deyil. Amma xahiş edirəm ki, hər bir millətin mənim diqqətli olsun, öz atdığı hər bir addıma hörmətlə yanaşsın, bir-birinə dəyər versin. Bu millətin sevgisi yalnız və yalnız onun xilasıdır. Bu millətin bir-birinə hörməti yalnız və yalnız onun xilasıdır. Bu millətdə yalan olmamalıdır, əxlaqsızlıq olmamalıdır. Necə deyirlər, mən işdən qorxuram, olmamalıdır. Ey cavanlar, gedin işləyin, zəhmət çəkin, burada tapmırsınız, düzdür, aydındır. Bizim bu günlər demək olar ki, 75-80%-miz işsizlikdən əzab çəkirik, əziyyət çəkirik. Amma buna baxmayaraq, bir-birinizə dəstək olun, bir-birinizin yanında olun, bir-birinizdən qidalanın, işi də, nə bilim, dəstəyi də, köməyi də, bir-birinizdən qidalanmağı bacarın, ey mənim gözəl millətim. Biz yazıq. Sağ olun, var olun, Qurban bəy. Sağ olun. Minnətdaram, sözü verək bu bir qardaşlara. Buyurun, dostlar. Axşamınız xeyir olsun, müəllim. Mən Azərbaycanda ümumiyyətlə deyirlər, yəni Azərbaycanın ikinci prezident görmürəm. Azərbaycanda yəni o cür insanlar var, çoxdur. Yəni prezidentliyə layiq olan şəxslər çoxdur. Mən başda olaraq bir şey demək istəyirəm. Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Və bir də bir şey demək istəyirəm. Bizim indiki hal-hazırdakı olan cənab prezidentimiz də həqiqətən deyirəm, siyasətinlə düzdür, bizim şəhidlərimiz rəhmətə gedib, qazilərimiz qanun töküb. Amma burada cənab prezidentin də çox böyük rolu var. Bu Qarabağı azad etməkdə siz də ona hamımız qatılırıq. O, yəni səbirlə hər şeyi gözlədi və ona layiq oldu. Mən inanıram ki, bu Zəngəzur dəhlizi də cənab prezidentin səyi ilə bu şeylər hamısı açılacaq və düzələcək, hər şeydə daha yaxşı olacaq. İstərdim ki, kimisə burada indi cənab prezidentin haqqında danışırlar, yəni pis fikirlər işlətməyək. O insan da əlindən gələni hər şey eləyir ki, bu devlət üçün, bu millət üçün hər şey yaxşı olsun.
Yəni lazım deyil burada durub cənab prezident elə elədi, bunu görmədi, onu görmədi. Ola bilər. Yəni hansı nazirlər çatdırmaya bilərlər. O demək deyil bizim cənab prezidentimiz pis insandır. Xeyr. Mənim fikrim budur. Bir də ki bir şey deyəcəm. Sahib bəy bayaq bir kəlmə işlətdilər burada. Yəni o, mən ona görə demirəm ki, burada ola bilməz və yaxud da olar. Sahib bəy də onu demək istəyirdi ki, müəllim, yəni hal-hazırdakı devirdə elə bir bu Azərbaycanı yönətəcək bir insan bugünkü devirdə. Mən də elə fikirləşirəm ki, yoxdur. Ay dostum, bu prezidentin tərtərdən xəbəri yoxdur. Tərtəri yenə də gətirib bura şey eləyirsiniz. Niyə görə minlərlə oğlanın dalına, qardaşlarımızın dalına lom soxublar? Mən bunu hara yazaq? Onu harasa yazmaq lazım deyil. Yəqin ki, haqq yerini tapacaq. Haça? Nə lazımdır, iş görəcəklər. Yəqin ki, araşdırmaq lazım. Dostum, görmədirəm, mən bu TikTokda baxıram, bu Gürcüstan Azərbaycanlarının vəşə anlayışı yoxdur, vallahi billahi. Azərbaycanda vəşə nə baş verir? Aziz bəy, ümumiləşdirmə, qardaş. Ay Qurban bəy, 95% bizim Azərbaycan qardaşlarımız Gürcüstanda yaşayanlar tərtər məsələsini bilmirlər, vallahi billahi. Bilmirlər, övcət də xəbər çatdırdı, izləyirlər. Çatdırmaq istəyirəm, ancaq onlar tutublar Əliyevin ətəyindən Əliyev. Əliyev nə qarib, bizim bu torpaqları alan bizim şəhidlərdir, bizim əsgərlərdir, bizim generallardır. Yadınıza gəlir də, şey də, Qabil də deyirdi ki, İlham Əliyev bir dənə Qarabağ bir çox. Qabillə bizi fərq eləmə. Qabil kimdir? Qabillə sən bizi bir soruya qoyma. Bir dəqiqə. Sən də yəni düzgün danışmırsan da, haqsızlıq edirsən. Düz danışıram. Qulaq asın bir dəqiqə. Xahiş edirəm burada başqalarının elə adını çəkib müzakirə edəcək kim nə deyib özü bir də hər kəs özünə cavab deyir. Mən burada bu danışan qardaşın adı nədir? Yeraz. O adını nə qoymusun burada? Adınız nədir? Yeraz Maga. Məmməd, Məmməd. Yox, öz adını soruşmuram. Burada yazdığınız ad nədir belə? Yeraz Maga nə deməkdir ki? Yeraz. Qərbi Azərbaycanlıyam, adım Məmməddir. Ona görə də Maga qoymuşam adını. Yox, Yeraz nə deməkdir? Yeraz. Qərbi Azərbaycanlı. Ay sağ ol. Yeraz qədər təhqiramı ifadə yoxdur. Sən necə Azərbaycanlı kimi özü oraya bilirsən ki? Sənə Yeraz deyirlər. Niyə? Sən Yeraz. Nə adıdır Yeraz? Yeraz, Yerevan Azərbaycanlısı. Yerevan Azərbaycanlısı adı Azərbaycanlı yoxdur yer üzündə. Yox, Yerevan Azərbaycanlısı. Hə? Yerevan Azərbaycanlısı. Yerevan Azərbaycanlısı yoxdur. Var Azərbaycan türkü, var Yerevan türkü, indiki Yerevan türkü. Var Yerevan türkü. Ermənistan türkü, nə bilim, Qazaxıstan türkü. Amma Yeraz nədir? Söhbə nədən gedir? Sizin qardaşınız, mən elə danışırsınız ki, siz sanki inanırsınız, özünüzü inandırmışsınız ki, buranın MP'niz deyil. Burada kim kimdir, kim İlham Əliyevin xeyrinə yaxşı sözlə deyil, orada soğul deyəcəklər. Yanılırsınız. Azərbaycanda bütün cinayətlərin başında duran İlham Əliyevdir. Hamısınız. Yadınızda bir şey saxlayın. Hələ qədim Romada belə bir məşhur söz var idi. Deməli, Roma imperatorların birinin məşhur sözüdür. Deyə Nil çayının sahilində bir canavar bir quzunu parçalayıbdırsa, hər işin günahlarında ya quzu sahibsiz qalıb, ya canavar həddini aşıb. Qardaşım, bir ölkədə, bax, tərtərə qoy qırağa lazım ne tərtər? Bir ölkədə monopoliya, iqtisadiyyatı çöktürür. Bir ölkədə rüşvətxorluq, məhkəmə öz başlanığı, insanları infarkt edib öldürürlər. Hər addımda polis öz başlanığı var. Məhkəmələr bərbat vəziyyətdədir. Sən deyirsən ki, mən evi yaxşı olandı. Xüsusun. Sənin dövlət anlayışı budur. Qurban bəy, mən sizə bir dənə sual vermək istəyirəm. Çox xahiş edirəm. Buyurun, buyurun. Siz əgər prezident olsaydınız, siz ilk növbədə nəyi eləyərdiniz? Bir dənə mənə onu deyə bilərsiniz. Nə olsaydım? Prezident seçilsəydiniz, prezident olsaydınız, ilk növbədə siz nəyi həll eləyərdiniz? Mən ilk növbədə Azərbaycan Ali Məhkəməsini elə formalaşdırardım ki, ilk atırman addım budur. Mən bu arada yazmışam, elmi məqalələr yazmışam oğlum.
Ali məhkəmə yadınızda qalsın. Bir qədər olunmalıdır ki, aşağı məhkəmələrdə, bütün məmurlar da prezidentlə bir şeyə inanmalıdır ki, səhv qərar Ali məhkəmədən keçməyəcək. Niyə mən Ali məhkəmə deyirəm? Bak, görürsünüz, siz ilk növbədə Qurban müəllim, daxili işləri şey eləyirsiniz, yəni daxili problemləri deyirsiniz, dilə gətirirsiniz. Dövlətdən danışıram, amma dövlət idarəsindən danışıram. Ancaq ümumiyyətlə belə deyək də, biz torpağımızı, millətimizi qorumaq istəyiriksə, birinci özümüzdən yox, qırağdan qorumalıyıq. Ay qardaş, qulaq azı, biz Azərbaycan dövlətində danışırıq. Sən eğer dövlət qurmamışsan, sən qıraq sadı nədir, başa düşürlər, nə qıraq? Əvvəl bir şey qıraq, ortada bir dövlətin olsun. Azərbaycan dövləti. Bir Allah dövlətimiz var, belə bir şey deyim. Vaxt var idi, Azərbaycanı heç bir ölkə tanımırdı. İndi bu dəqiqə demək olar ki, bütün ölkələrdə heç Azərbaycanın adını yox, hep bayrağını göstərir. Azərbaycanı neçənci illərdən, neçənci əsrlərdən tanıyırlar. Nə danışırsan sən? Bir dəqiqə. Qardaş, bir dəqiqə sən danışırsan, mən sakit yanıram. Bir-birimizə hörmət eləyək. Qardaş, siz danışanda mən danışmıram. Sən düz danışmırsan, axı, başıva dönüm. Əziz bəy, bir dəqiqə. Mən istəyirəm, biləm, qardaş, deyilir, tanınma. Nə demək, yəni tanınma? Belə deyim də, 90-cı illərdə bizi tanıyan ölkələr nə qədər, neçə nə ölkə var idi qurbanlar? 1991-ci ildə dünyanın bütün ölkələri BMT-də bizi rəsmi tanıyır. Baxsan, tanıyırdılarsa da, bəs o ermənilər bizi işğal eləyəndə niyə kömək eləmirdilər? Əgər tanıyırdılarsa da. Beynəlxalq əgər o ölkələr bizi tanıyırdısa da, niyə bizə kömək eləmədi? Niyə bu soyqırımlar oldu? Bu hadisələr heç olmayacaqdı, əgər bizi tanısaydılar. Başa düşmədim, indi Avropanın göbəyində müsəlmanlara qırdılar, Serbiyadan qırğın oldu. Niyə oldu? Onlar tanımırdılar. Mən də elə onu deyirəm. Afganistan tanımırdılar, Ukraynanı tanımırdılar. Niyə oldu? Məllim, əgər siz bayaq dediyiniz kimi deyirsiniz Azərbaycandan danış edir. Mən də deyirəm, əgər o beynəlxalq dövlətlər Azərbaycanı tanıyırsa da Xozalı faciəsi niyə oldu? Ay, sənin zəifliyin oldu. Niyə dedilər ona? Başa düşmədim. Bunu tanımaya nə dəxli var? Var da, mən deyirəm ki, əvvəlki devirlərdə tanımırdılar, amma cənab prezidentin səyi yaşıcasında... Ay, qardaş, cənab prezidentin sənə sağ olun. Rəhmətdin oğlan. Qardaş, mən burada ən cavanıyam. Qardaş, 31 il, ailə hakimiyyəti olan bir yerdə səni tanımağa ehtiyac yoxdur. Sən özün bildirirsən ki, sən kimsən. Başa düşdün? Hə, ayıbdır ya kişi. Ayıbdır. 31 il... Qardaş, belə adamlara pridatil deyirlər, satqın. 31 ildə ailə hakimiyyəti... Axşamınız xeyir. Əziz bəy, xarş edirəm. 31 ildə ailə hakimiyyəti olmur, mənim əzizim. Axşamınız xeyir. Sən axşamınız xeyir. Axşamı xeyir, qardaş, bir dəqiqə. Bəyəkdən danışırsınız, qulaq asıram mənlərə. Yaxşıbsınız Xozalı faciəsi. 1905-ci ildən bugünə kimi 14 dənə Azərbaycanın başına faciə gəlib. Ölən nə rəhmət? Nənki Xocalı, Qarakənd faciəsi, Quba soyqırımı, hələ o lap qabaqlarda. Bunlar nədir? İndi BMT deyəndə BMT buna niyə göz yumurdu bugünə kimi? Nə qədər faciə baş verir? Bunlardan danışmaq lazımdır. Çoxları tarixi, bugünkü gündə Azərbaycanda tarix demək olar ki, bir dəqiqə qulaq asın, tarix Azərbaycanda saxtalaşdırılıb. Məhz həmən tarix idi ki, SSR-i dövründən saxtalaşdırılır ki, Babəkin iki nənə lerikli Bizeyir kəndindən onun şəkilini də çəkdilər, Leninqradda muzeydə saxladılar. O həmin küplər tapılanda araşdırmalar aparıldı ki, bu Xurrəfi Babəkə məxsus olandır. Ondan sonra bilindi ki, Babək Talış torpağında yaşayıb və İndi hansı dövlətlərləsə vuruşub. Və həmən o iki nəfər, o lerikli tapanı
fırlatdılar onu, dedilər Naxçıvanlıdır babak. onu gizlətdilər. O gündən bu yana tarix saxtalaşdırılır. Sonra illər ötdükcə həmin Leninqradda Lənkəranlı bir şəxs muzeydə araşdırma apararkən həmin faktlara o iki nəfərin şəklini də çəkilib. Həmin insanlar ölüb, dedi ki, biz Eyr kəndində olub. O həmin yer sürüşmə nəticəsində o əşyalar çıxıb üzə. Araşdırmalar aparılır. İndi çoxları deyir ki, çoxları deyir belə elə. Bir baxın, 1905-ci ildən bu yana 14 dənə faciə gəlib Azərbaycanın başına. Sizə yapışıb Xocalı. Xocalıdan da pis. Bu gün sənin azadlığın var, bir dənə sual verirəm sənə. Necə qardaş? Azadlığın var sənə. Mənim azadlığım? Ha. Niyə yoxdur? Mənim azadlığım var. Ha, nətər var? Ha, ölkündə sənin azadlığın var sənin ölkündə. Ha, mən öz ölkəmdə deyiləm, mən başqa yerdəyəm. Ha, başqa yerdəsən, onda sən mənim əzizim, nağıl danışdım. Azadam da, azadam ki, başqa yerdəyəm də, öz ölkəmdə olsaydım, sən təbii ki, azad olsun, azad olsun. Sən bu gün sərhədlərin açıq olar. Sən nə danışsan, qardaş, nağıl danışsan burada. Yox, sərhədlər açıq deyil ki, onu sərhədlərin bağlı olmağına kim sevinir ki, biz təbii olaraq bilir ki, sən deyirsən, mənim azadlığım var. Sən özün dilinlən deyirsən ki, mənim azadlığım var. Mənim azadlığım var. Sən məni ümumiyyətlə oxşaya atmayın. Ona görə biz bu gündəyik də sən özü fikirləşirsən, qardaş. Özü fikirləşməməlisən. Sən nə bilirsən mən özümü fikirləşirəm? Sən deyirsən ki, mənim azadlığım var. Özün deyirsən ki, mən ölkədə doğuram, dilinlən deyirsən, burada 5-dən 575 nəfər baxırsan ha. Bir dəqiqə. Sən özün dilinlən 5 nəfər. Sən dedin, sənin azadlığın var. Mən də dedim, təbii ki, mənim azadlığım var. Ay qardaş, ölkədən çıxıb gedən adamlar fikirləşir. Qardaş, sən nə nağıl danışsın burada, baş verir mənə. Nağıl danışılmır, nağıl. Nağıl danışsan da, deyirsən, mən ölkədən çıxıb gedmişəmsə, deməli, mən azadam. Ay ki, sən necə azadsın? Qardaş da, bir dəqiqə, xaric. İmkan verin, Azərbaycan dilində adlıq yerlik deyiləsi bir şey var. Qardaş da, adlıqla deyirsənsə, yerliklə qulaq asmalısan. Onlar bu Azərbaycan dilinin qramatikasına uyğundur. Sən cümləni verəndə mən də sənə cavab verdim. Sən qardaş, sən deyirsən ki, mən ölkə... Niyə ölkədən yox, çıxıb gedmirsən? Sual verirəm sənə. Niyə ölkədən çıxıb gedmirsən? Mən işləməyə gəlmişəm. Hə, ay sağ ol, ölkündə qalıb işləyə bilməm. Mən özü istəyirəm, mikrofonları söndürdüm. Diqqətin mənə qulaq asın. Mən ona hamımızdan xarş edirəm. Danışanda bildiğimizden nezat çeperdir aşmıyordu. Bildiğimiz yerine de yaşıyor demeyi bu değil. Azərbaycanı müzakirə edirdik. Ben bu dönemde bir tərəfəyəm. Benim azadlığım var mı? Yok. Ben azadlık değil, Azərbaycanla bağlı düşünüyorum. Benim Azərbaycanda azadlığım olsaydı, ben burada olmazdım. Ben ailemden bir dergi düşünmezdim. Ailem dağılmazdı, bir dergiler olmazdı dünyada. Kardeş, Manitur adlı kardeşimiz. Azərbaycandan danışır. Olar mən bir söz deyim hamımıza. Buyurun, buyurun. Bu dünyada hər kəs azaddır. Bu demək deyil ki, mən kiminsə haqqında düşünürüm. Bu hamısı boş şeydir. Ahirətdə belə ana öz balasını pulluyur, öz balının ayında olur. Bunun üçün də hər kəs öz həyatını yaşamalıdır. Azad bir insan kimi. Kimsə kimsəni nəyəsə məcbur etmir. Kimsə nə isə başına işlənir, öz-özünü tora salır, öz-öz dilindən, öz batından. Ay qardaş, axşamın xeyir, sən səhv danışsan, mənim əzizim, azadlığı olan şəxsin, bu gün burada çıxıb söz fikir, ifadə bilir. İşinlə məşğul olur. Ay qardaş, sən nə danışsan, azadlığı olan şəxs burada fikir bildirməklə sən azad dörsən, nə danışsan qardaş sən? Azad nədir? 10 nəfər bir yerə yığışıb sözünü deyə bilir ki, bu gün. Hə, sual verirəm sənə. Azərbaycandan söhbət gedir, ha. Bugün bizim öz hakimiyyətimiz 10 nəfərin, 20 nəfərin, 30 nəfərin. Hə, də, ay, ölən nəvrə. 30 nəfər, 50 nəfər, mən hamımızdan cavanam. 30 nəfər, 50 nəfər, kişi doğru yalan deyə, yığışıb bir yerə sözünü deyə bilir. Hə? Hə, bu onda nə azadsan, neysə? Ay dədə, mən özüm 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam. 34 dənə. Allah sənin canını sağ eləsin, qardaş. Ayıb deyə burada azad sözü, azad sözün
dərk eləyib danışmaq lazımdır. Burada nağıl danışmaq lazımdır, öyrək, qurban olum sənə. Qardaş qayıdıb ki, mən azadam, ölkədən qaçmışam. Sən necə azadsan ki, sən görürsən ki, burada sənin qohumun, əqrəbin, övladın əziyyət çəkir. Sən geyib hansı ölkədə pul qazanıb Azərbaycana göndərməklə sən azad deyirsən, ey qardaş. Sən azad olsun, öz ölkündə hərəkət eləyə bilərsən. Sən dedin, cəm şəkildə demədin, sən dedinsə demədin. Ay qardaş, sən deyirəm, sən niyə qaçmısan ölkədən? Sual verirəm. Qardaş, mən niyə qaçmısan? Dolanışıq ucbatından qaçmısan da? Dolanışıq ucbatından. Dolanışıq ucbatından. Ay qardaş, fərq etməz. Heç kim xoşundan. Öz istədiyi adamı əzizin qoyub ölkədən çıxıb gedinmir. Başa düşsən, məhəməz. Ümumiyyətlə hamısıdır. Sən onu bilginən ki... İtiddiyindən, istocağından yanıqlaşmaz başı ölkəyə. Ay sənə qurban olun. Bugün Azərbaycandan didərgin olan savadlı fərq yoxdur. Didərgin başqa, didərginin azadlığa aidiyyəti yoxdur, qardaş. Ay qardaş, sən də didərgin düşmüsən də, fərqi nədir ki, sən də didərgin düşmüsən, o nağıl söhbət deyə qardaşım, sən burada səmmi danışmaq lazım deyə, burada nağıl danışmaq lazımdır, mənim əzizim. Sən də nəyəsə görə sığınıb, qaçmış hansısa ölkə, övladın təhsili olsun, ailən yaxşı dolansın, onu burada başqa yerə yorulmaq lazımdır, mənim əzizim. Bir dəqiqə qoyun, qardaşım, Araz bəy, siz düzdün başa düşün, Araz bəy. Özünün yaşadığı ölkədən danışayım, mən burada azadam, amma biz dostlar, Araz bəy, nəzər alın, biz Azərbaycanı müzakirə edirik. Azərbaycanın dərdi bizim dərdimizdir. Biz Azərbaycanda azadlıq olsaydı, nə sizin doğduğu ölkədən əmək yetədə olmazdı. Monitor qardaşımız onu deyil ki, Azərbaycanda azadlığı biz müzakirə edirik, orada azadlıq yoxdur. Orada azadlıq yoxdursa, mən İngiltərədə özümü necə azad hiss edə bilərəm? Mən əgər istədiyim vədə ora gedə bilmirəmsə, qorum qardaşına nə qədər saxilə bilmirəmsə, dədəmin qəbrini ziyarət edə bilmirəmsə, deputu seçdə iştirak edə bilmirəmsə, mən haram azaddır. Əslə baxsa, ikiniz eyni şey edirsiniz. Monitor qardaşım, Araz bəyin deyidiyin düzgün başa düşür. Araz bəy də gözəl bilir ki, Azərbaycanda vəziyyət necədir. O dərddən qaçıb, o birindən qaçıb yazıq var, neyin əlsin? Onu görəcəm, mən Rıza bəyə söz verək, Rıza bəyə sözünü desin. Buyurun. Alo. Buyurun Rıza bəy, buyurun, söz sizdə. Səsim gəlir mi? Gəlir, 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 hamısı eşidir, buyurun. Hələ hamıyı salam deyirəm, axşamınız xeyir olsun. Axşamınız xeyir, axşamınız xeyir. Utandım o gənclərin yerinə, mən utandım. Biri deyir, işini süt qutarmışam. Gürdistaniyan biri deyir yer azam, mən də yer azam, adam yaltaq olmaz, adam şərəfsiz olmaz, adam şərəfini satmaz, xalqın gözünü mü bağlayırsınız? Millətin oğul uşağı bütün xaricdə çörək dilənir, siz nədən danışırsınız? Seçki olacaq sabah, seçki var, seçki yox deyə Əli bəyi günahlandırırsınız, seçki yoxdur ki Əli bəyi geçsin seçkiyə, buletin sayılmır, özüm Cəmil Həsənin məşvərəsiz olmuşam. Buletin sayılmır. İçəridən seçki məntəqəsinin sədri çıxır, deyir, Cəmil Həsəniyə 3 səs, İlham Əliyevə 95% səs. Utanmırsınız, nə günə düşürsünüz? Kəndir bağlayıb sizi hərliyirlər. Kəndir bağlayıb, qoyun heç olmasa açıq olur. Kəndir bağlayıb dana kimi minirlər. Ayıb. Gözünüzü açın, cavan uşaqlar sizdiniz. Gözünüzü açın, görmüşsünüz, millətinə günə qoyurlar. Axı, xalqın heç birinin balası burada qalmayıb. Mənim bu dəqiqə 72 yaşım var. Öyrəcəm uşaqlarımın ikisi də xaricdə. Mən ayıb. Yataqlı, o yer azam utandım, mən də yer azam. Utandım, öldüm, ayıb olsun ona. Rıza bəy, ay Rıza bəy, sizin qadavız alaram, yaşlısız məndən, atam yaşındasınız. Mən sizə bir dənə söz deyim, üzr istəyirəm. Azərbaycanın bədbəxtçiliyi ondadır ki, mən talışam, mən yerazam, mən naxçıvanlıyam. Belə söhbət olmamalıdır, sən ayıbdır, vicdanlı şəxsin... Siz deyirsiniz,
Mən demirəm, mən qələt eləyirəm, əmi. Qurban bəy Allah şahididir ki, Qurban bəy Allah şahididir ki, mən heç vaxt onu demərəm ki, mən filan yerdənəm. Bizə əxlaqlı, vicdanlı insan lazımdır, alimdir, filan kəsdir. Bizə belə bir şey, şəxs lazımdır. Vicdanı ilə mübarizə aparmaq lazımdır. Bizə belə bir şəxs lazımdır. Bizim bu gün başımıza gəlməyən faciə yoxdur. Rıza bəy, bizim bu gün başımıza gəlməyən oyun yoxdur. Bizim, üzr istəyirəm sizdən ifadəmə görə, bu göz qabağındadır. Kör olmaq başqa şeydir, gözü görməmək. Bu gün bizdə restoran, kafe, otel, bina tikilirsə, bu qulçuluğun əlamətidir, Rıza bəy. Sizə qurban olaram. Bu qulçuluğun əlamətidir, burada başqa bir söhbət ola bilməz. Mən qulam. Məcburam. Gedib qul işləməyə. Başa düşürsünüz necədir söhbət? Mən qulam. Qul necə olur? Sizə qurban olum. Fərqi nədir? Neçənci əsr olursun? Mən qulam da, qardaş. Qul. Qul təfəkkürü ilə yaşayan millətiyə biz. Biz qul təfəkkürü ilə hələ çıxmamışıq. Bu biyabırçılıqdır, Rıza bəy. Yəni oğul, bu... Tərtər hadisələrinin biri başlığa gəlsəydin, nə qarardın? Sənə eləsədirlər, nə yerdin? Bəli, gözəl başa düşürəm. Gör, nə yiyirən hərəkətlər ediblər onları, şərəflə tuturur. Bəs mən nə deyirəm, Rıza bəy? Bizdə seyr etmək var. Birin döyürlər, biz durub seyr edirik. Seyr edirik, maraqdayıq, gözləyirik, onun şəklini çəkirik, onu... Üzür istəyirəm, sosial şəbəkəyə çıxardırıq. Biz ona gedib kömək eləmirik. Bizim bədbəxtçiliyimiz burdadır. Əli bəyin burada nə günahı var? Yox, Əli bəyin günahı yoxdur. Əli bəyin ətrafında toplaşan insanların günahı var. Əli bəydən burada söhbət gedmir. Qurban... Əli bəyin günahı. Rıza bəy. Hayır Rıza bəy. Əli bəy, müxalifət gözdə gözəl müxalifətdir. Rıza bəy. Ay Əli bəy. Ay Əli bəy. Bir dəyilə. Ay Rıza bəy. Geçdirsiniz məni. Burada sizə qədər heç kəs Əli bəyin adını çəkməyib. Siz haradan çıxartdınız ki, Əli bəyin müzakirə? Kim Əli bəyin müzakirə? Niyə getmir? Ay Rıza bəy, diktator olan ölkədə heç bir müxalifət əyaq üstə qala bilməz. Bu nağıldır. Monitor, bir dəqiqə xahiş edirəm, kifayət qədər sən fikir edirəm, mən bir dəqiqə izazə verin. Üzür istəyirəm, Qurban bəy. Mən sizə bir dənə söz deyim də, hamımız məndən savadlısınız, həyat görünüşünüzə, gəlin səmimi danışaq, sizə qurban olaram, bir dənə söz deyim sizə. Bu nətər olur ki, sual verirəm sizə, 72 partiyanın birləşməməyin səbəbi... 52, 72-dir, nə bilim, nə qədədir, fərqi yoxdur, qardaş. Nizad, Zamancan, bir dənə Rıza bəy, mən fikrimi tamamlayım, ay qardaş, sənə qurban olaram. Bugün hər bir partiyanın içində iqtidarın nümayəndəsi var. Qardaşım. Mümkün olan şey deyir ki, orada təmiz şalvar siçliyə bulaşmasın. Biz hamısı dərk edirik. Siz icazə verin, Rıza bəy, bizim bir sualımıza aydınlıq gətirsiniz, başa düşək. Rıza bəy, siz getməməklə, baykot eləməklə, yəni hərəkətsizliklə vəziyyəti necə dəyişdirmək? Bu mexanizmi izah edəyimiz bilək. Qurban müəllim. Gedər, mən də çox mübarizə apardım ki, gedək. Mənim özüm Cəmil Həsəninin məşvərətçisi olmuşam. Sualımı eşitdiniz? Axıra qədər də qalmışam. Hayır, Rıza bəy, sualımı eşitdiniz? Ə. Sualımı təkrarlayıram, qulaq asın, mənim sualıma cavab verin. Deyirəm ki, seçkiyə getməməklə, baykot edəməklə, yəni hərəkətsizliklə vəziyyəti necə dəyişdirə bilərik? Onun mexanizmini izah edin, biz başa düşə bilək. Bilsəm, niyə getmir seçkiyə? Onu cəmaat... Ay qardaş, demirəm, mən seçkiyə niyə getmir? Mən də deyirəm. Ay axsaqda, sualımı Azərbaycan dilində deyirəm. Deyirəm ki, seçkiyə getməyən səbəbi mənə maraqlandırmır, niyə getmirsən? Deyirəm, getmirsən, bildim. İndi mənə cavab ver. Seçkiyə getməməklə, baykot eləməklə, evdə oturmaqla, hərəkətsizliklə, ölkədəki vəziyyəti necə dəyişdirmək olar? Bunun mexanizmini izah edin, xalq başa düşsün də burada cavanlar var. Siz də 72 aşaqqara damışsınız. Təşkilatlanmaq, o da gəlmir, heç kəs gəlmir, təşkilatlanmırlar.
Təşkilatlanmaq lazımdır, cəmaat çoxalmaq lazımdır. Hala, ikinci, hala, cavab alındı, qulaq asın. Hamı bizi dinləyir burada. 600 dənədən adam 565 dəfə dinləyir bizi. Aksaqqa, özü dediniz ki, təşkilatlanmaq lazımdır. İndi ikinci sual çıxar ortalığa. Evdə oturmaqla, hərəkətsizliklə təşkilatlanmaq olarmı? Sən nə bilirsən mən evdə otururam? Ay sağ ol, sən evdə oturub mən bilmədiyim metoddan təşkilatlanırsan. Mən də deyirəm, seçkiyə gedək. Seçkidə insanları fəallaşdırıb, o vaxtdan təşkilatlandıraq. Bu sənin niyə xoşuma gəlmir? Ay seçkidə axı olmur, seçki yoxdur. Ay qardaşım, sənə kim ne seçki olur? Mən deyirəm ki, seçkinin verdiyi hüquqdan istifadə edirəm. Əli Kərimli, biraldakı adın səhvdiriz. Əli Kərimli 1000 dəfə deyir ki, bizi rayona bu getməyə qoymurlar. Bizi xalqla görüşməyə qoymurlar. Mən də deyirəm ki, ay Rıza kişi, bax, seçki qanunu imkan verir ki, ən azı bu 20-30 gün müddətində get xalqdan görüş. Get görüş də. Sənin manolun var. Seçkiyə dedin get, 5 adamı cəlb elə partiya var. 5-in Lənkərandan, 5-in Akistafadan, 5-in Barakəndan, 5-in Naxçıvandan, 5-in də Bakıda. Bu nədir də? Sən bunu eləməyə əməzsən. Evdən çıxmırsan. Deyirsən mən boykot edirəm. Və bunu eləyənləri də vətən xaini deyirsən, təhqir edirsən. Bu nədir? Gör nə deyirəm. Bax ki, mən getdim. Millət vəkili özümü namizəd verdim. Hı? Mən bilirəm ki, seçki yoxdur. Mən gəlib orada niyə rəzil olum? Ay Rıza bəy, mən sizə bir dənə sual verim. Monitor, icazə ver, mənim də sualım var da. Ay monitor, bayaqdan sən danışırsan. İcazə ver, qardaşım. Xahiş edirəm, icazə ver. Bax, monitor yola sağa gəlsin. Monitor, çox sağ ol, minnətdaram. Monitor, var ol. Məndə Qurban bəy, məndə maraqlı bir suallar var. Həqiqətən də maraqlı bir sual var. Əli Kərimlinin bu ayda 3 dəfə məhkəməsi oldu. Qardaş, biz Əli Kərimli müzakirə məsələsinə bura yığılmamışıq. İcazə verirsiniz da ki, izah eləsin ki, evdə oturmaqla, hərəkətsizliklə rejim necə dəyişdirmək olar? Onu izah eləsin. Oturmuruq, vallahi oturmuruq. Bax, 2 gün bundan qabaq konfransımızı bağ evində keçirdik. Tar restoranlara da qoymurlar, çayxanalara da qoymurlar. Bağ evində keçirdik vallahi. Hayır Rıza kişi, mən bu təşkilatlanmanın bilirsən uzmanıyam. Xalça əvvəsində o işlərə baxmışam. Eyni adamların bağda, evdə, restoranda dövrə olaraq yığışması vəziyyəti dəyişdirə bilməz. Vəziyyəti dəyişdirmək üçün sıralarımıza yeni insanları cəlb eləməliyik. Yeni gəlmirlər, heç kəs gəlmir. Xeyrə, gəlirlər axı, sizə gəlmirlər, bizə gəlirlər axı. Bax, bu seçkidə bilirsən mən nə qədər adam kəşf eləmişəm özümüz üçün. Bizim partiyada böyük partiya yoxdur, gəlmirlər. Sizin partiyada kiçik partiya yoxdur, rəhmətli xəbəriniz yoxdur. Sizə cəmi 126 nəfər soyuşluyum var, vəssalam. Digər partiyaların arxasında 2-3 nəfər gəlir də görürəm bir yana. Bunlar hiç yoxdur, hayır, qardaşım, bir şey biləsiniz. İstəyirsən, AXDP olsun, istə müsabat olsun. Ayrı-ayrılıqda hakimiyyətlə üzbə-üzdə sıfırıq. Onu mən də çöpdüm. Qulaq asın bir də. Rıza kimi də ilə. Bütün Azərbaycanda fəaliyyət göstərən müxalifət adı ilə partiyaları bir araya gətirir. İndiki sıfır nöqtəsindən çıxmağın bircə yolu var. Geniş xalq kütləsini prosesə cəlb eləmək. Mən deyirəm ki, qardaşım, ay Rıza kişi, ay Əli Kərimli, seçkinin imkan verdiyi hüquqlardan, imkanlardan istifadə eləyək, geri kütləni fəallaşdıraq. Bunu 30 ildə öldürmüşük də kişi, bunu inamın sındırıb sizi, bu xalqın sındırıb siz. Gəlin bunu dirildək. Sən deyirsən, yox, xahiş edirəm, seçkiyə getməyə. Niyə? Başa düşmədim. Sən seçkiyə getməklə, sən evdə oturmaqla, iləm eləyir, saxtalaşdırmayacaq bunu seçkinin nəticəni. O da düz deyilsən, düz deyilsən. Vallahi. Öpürəm sizi. Var olun. Hər birinizə təşəkkür edirəm. Görürsək nə cavanlar, nə danışırlar. Utanç verir. Mən utandım onların yerinə. Yox, Zaki. Asaq qal, gəl belə eləyək. Mən sizdən çox xahiş edirəm. Cavanları heç bir qıramayın. Çox xahiş edirəm sizdən. Cavanın səhv etmək hüququdur. Övrün aqsaqqalın bağışlamaq vəzifəsidir. Siz görürsünüz, bir cavan səhv eləyir. Onu şirin bir dildə üz istəyirəm, mən sizə öyrətmə fikrim yoxdur. Şirin bir dildə uyarda izah eləyin, cəlb eləyin, düzgün yola neyin. Amma ay sən nağıl danışdın, sən tərbiyəsizsən, sən səhv elədin, bu qaydada cavanları biz cəlb elə bilməli ki, bura sizə. Yox, kördür, özdən görünən şey. Bir şey var, mənim özüm
eşit gör ne deyirəm. Mənim özüm ixtirasıyam mən. Biz görmədiyimiz şeyləri ixtira edirik. Bunlar gözümüzün qabağındadır da gözünə kəran girir. Bunu da görməyəcəksən, ta sən nə geçsən, nə insansın. Oldu Zəki, öpürəm sizi, bağırma basıram, var olun. İrəli, irəli vətən fədalləri, siz bak 30-da davam edin, biz də fəal xalqı fəallaşdırmaqda. Təşəkkürlər. Sağ olun. Dostlar, yeşunlaşdıraq yavaş-yavaş. Çox gec oldu. Qazım söz olan var mı? Sadəcə məlumat bildirmək istəyirdim sizə. Mən bayanları bir video izlədim Meydan TV-də. Sabir Rüstəm xanlı həyat yoldaşına bu Neftçalada idman kompleksində bütün müəllimləri, bağça sədirlərini, nəvəz küçə süpürəni, xadiməni falan yığıblar. Tənzilə xanım üçün orada bu günləri iclas keçirdiblər. Mən bu günləri Sabir, mənə orada maraqlı olan bir sual oldu. Sabir Rüstəm xanım deyirlər ki, sizin 4 illik son fəaliyyət dövrünüzdə neçə dəfə gəlmisiniz deyir bura. Bilirsiniz də cəmiyyətin beynində belə bir psixologiya var. Bu da deyir ki, mən bəli, gəlmişəm bura, sizin xəbəriniz yoxdur. Mən gəlmişəm burada şəhid ailələri ilə görüşmüşəm, qazilər ilə görüşmüşəm. Mən burdan hər bir şəxsə demək istəyirəm ki, bizim cəmiyyət təkcə şəhid ailələrlə, qazilərdən ibarət deyil. Yəni uşaqlarımız var, yaşlılarımız var, gənclərimiz var. Bunların hamısına eyni qaydada hörmət qoymaq lazımdır. Fərq etməz. Bizim cəmiyyət elə bil ki, üzr istəyirəm mən sizdən. Şərtdir ki, bu cəmiyyətin içində sənə hörmət qoyulmağı üçün ya mütləqdir ki, ailənin içindən kimsə şəhid eləməlisən, ya da ki, üzr istəyirəm mən sizlərdən, mütləqdir ki, kimsə qazi olsun. Başa düşürəm, bəlkə belə bir şəxs var ki, evində həyat yoldaşı yoxdur, evində oğlan xeylağı yoxdur, indi bunun evindən bir qazi çıxmayıb, bir şəhid çıxmayıb. O zaman bu ailə diqqətsiz qalmalıdır. Bilirsiniz necədir? Şəffaflıq yoxdur. Mən xahiş edirəm ki, hər bir şəxsdən ki, ümumiyyətlə bu obyektiv baxağın, bu dövlətə obyektiv baxağın, ayırmayağın, parçalamayağın, bu qazidir, bu şəhiddir, bu digər flankəsi, beşmankəsi. Təşəkkür edirəm söz haqqı verdiyiniz üzrə. Bu... Dostlar, yeşunlaşdıraq. Burada deməli, Azər Asəf Mast demir, sözünü demir, təzə qoşulan qardaşımız var, 114 aşıqı. Bu sözünü demir, 114 aşıqı, buyurun. Deməli, Nizad qardaş çox gözəl vurğulayır. Bu deputat hamısı heç kimin sözə getməyib. Heç bir oyunda yoxdur. Ay, mən gəlmişəm. Gəlib gələn ağır bir şey. Deputat yanaşının orada deputatlar palatasında haqqın tələb eləyib bu millətin eləməyəndən sonra evinə gələndən ağaracaq. Uzaq başı cibinə 200 manat qoyub gedəsidir. Bu da insanları diləndirməkdir. O bir ikinci də ki, həqiqətən qazinin də biri mənim ehtiyatda olan hərbiçi Qarabağ qazisi. Sən bir medyanın yerdə qalan millət insan deyil, ki, başa düşmədi. Bu beləntiyi nədir? Bir də sizin özə bir sualım var ki, mən bu günə kimi heç kimə səs verməmişəm. Hərbidə işləyərkən kiməsə, nə də bir şey. Ümumiyyətcə, bu yaxından da videoda paylaşmışam. Həqiqətən bizim millət görən versə də belə, deftə seçilirmi? Seçdiyimizi seçə bilirikmi? Yoxsa elə bu hamısı o oyun deyilmi bunların? Bunlar istədiyini seçirlər də, yəni mən istəsəm də istəməzəm də. Bu suara cavabını istəyirəm. Başa düşdüm mən sizi. Biz nəsə ki, səs verəndən sonra, səs verilən günü, həmin gecəni məntəqələri mühasirəyə alıb, qutudan istədiyimiz adamı, səs verdiyimiz adamı çıxardana qədər ayaqda durmamışıq. Mübarizə aparmamışıq və nə vaxta qədər ki, biz bu alçaqlara imkan verəcəyik, bizim seçkimizi uğurlasınlar səslərimizi, seçkini saxtalaşdırsınlar və neçə ki biz bunun müqabilində bunları cəzalandırmamışıq yerindəcə, orada, məntəqədə. Bu şeylə davam edəcək. Mən bundan qəbul edirəm həmən. Hazır olaq. Yəni, o biri yoxdur, gəlir ki, onu su burada buğaqdır. Bəli, orada o sahib təpiyin altında eşyəyin balasını ayaqlamaq lazımdır və o almaq lazım, quturun başa keçirmək lazım ki, filan filan. Sən kişisən, mən kişi deyiləm, sən mənim lazım olursan. Bu seçim deyilər, bu şəxs bilir qazı nədir, mən onu xidmətləyəm, gəl sağa subut edəyim, hər bir şeylə ki, qazı nətər olur. Qardaş, gəl biləcək. Bugünkü söhbəti belə yekunlaşdırmaq istəyirəm mən. Qardaşım verdiyi sual da çox vacib sualdır. İstəyirəm elə bununla bağlı yekunlaşdıraq. Bir şey bilərsiniz. Necə ki biz seçkiyə taleyimiz, səsə namusumuz kimi baxmırıq, heç nə düzəlməyəcək. Nə etməli sualın bizə cavabı var. Namusuna sataşanda
özünü necə aparırsansa, lütfən səslərin uğurlanında özünü elə aparsan, azadlığa mütləq çıxacaqsan, buna heç bir şübhən olmasın.